Bakı Ağır Cinayətlər Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin sabiq köməkçisi, həbsdə olan Polkovnik Zaur Mirzəyevə hökm oxunub və o 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Bu barədə hökm hakim Məhəmməd Əkbərovun sədrliyi ilə keçirilən prosesdə elan olunub. Qeyd edək ki, ötən prosesdə prokuror təqsirləndirilən şəxsin 5 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Xatırladaq ki, Zaur Mirzəyev ötən ilin avqustun 17-sində saxlanıb və məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. O, Cinayət Məcəlləsinin 156.2.1-ci şəxsi həyatın toxunulmazlığını pozma, 242-ci pornografik materialları və ya əşyaları qanunsuz yayma və 309.2-ci vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham olunur. İttihama görə Zaur Mirzəyev xidməti kompüterinə xüsusi proqram vasitəsilə gizli kamera quraşdıraraq qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək iş otağında intim münasibətdə olarkən video və foto çəkilişləri aparıb, hazırlanmış qanunsuz pornografik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrində yayılmasına səbəb olub. Zərər çəkmiş qismində Fövqəladə Hallar Nazirliyi və iki qadın tanınır.